Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 135-də yerləşən özünü qiymətləndirmə tapşırıqlarını izah etmək istəyirəm. Mövzuya keçməzdən öncə nəzərinizə çatdırım ki, artıq kanalımızda 5-ci sinifin bütün səhifələri video dərslər şəklində yerləşdirilib. Hansısa dərsi tapmadıqda, hansısa səhifəni tapmadıqda şərhlər bölməsində yazıb məndən soruşa bilərsiniz. 5-ci sinifin bütün dərslərinin yerləşdiyi linki sizə atacam, oradan baxıb istədiyiniz səhifəni izləyə bilərsiniz. Demək olar ki 1-2 dərs yoxdur, onları da tez bir zamanda çəkib yerləşdirəcəm. Sizlər də bu cür video dərslərin tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Bizlər izləməyə davam edin. Mən isə keçim çalışmaların izahına. 1-ci çalışmamızda ABCD düzbucaqlısının düz bucaqlarını, bərabər və paralel tərəflərini şəkil üzərində işarələyin və bu əlamətləri hərflərlə yazıb göstərin. Deməli biz nə etməliyik? ABCD düzbucaqlısının düz bucaqlarını, bərabər və paralel tərəflərini şəkil üzərində işarəleyib göstərməliyik. Nömrə 1. O düzbucaqlını burada çəkək. Düzbucaqlının qarşı tərəfləri həm paraleldir, həm də bərabərdir. Oxlar paralel olduğunu göstərir, balaca xətlər isə bərabər olduğunu göstərir. Yenə qarşı tərəflər həm paraleldir, həm də bərabərdir. Oxlar paralel olduğunu, balaca qırıq xətlər isə bərabər olduğunu göstərir. A b c d Düzbucaqlının bütün bucaqları düzbucaqlıdır. Yəni 90 dərəcədir. Bu işarə 90 dərəcənin işarəsidir. Göstərdiy çəki üzərində yaza bilərik. Bucaq A bərabərdir bucaq B-yə, bərabərdir bucaq C-yə, bərabərdir bucaq D-yə. Bu dörd bucağın dördü də neçə dərəcədir? 90 dərəcədir. İndi bərabər tərəfləri yazaq. AB tərəfi ilə CD tərəfi bir-birinə bərabərdir. AB ilə CD. AB tərəfi bərabərdir CD tərəfinə. Həmçinin AB tərəfi CD tərəfinə paraleldir. Düzbucaqlının qarşı tərəfləri həm paraleldir, həm də bərabərdir. İndi keçək BC tərəfi ilə AD tərəfi. BC ilə AD tərəfi həm bərabərdir, paralel sonra yazarıq. bərabərdir AD-yə həm də paraleldir AD-yə. Bərabər və paralel tərəflərini, düz bucaqlarını şəkil üzərində qeyd etdik, həm də sözlə yazdıq. İndi isə keçək ikinci çalışmamıza. Verilən üçbucaqlarda çor bucağı işarə edin. Əgər varsa Verilən üçbucaqlar içərisində kor bucaq burada var, bir də burada ola bilər. Digər bu bucaqlar isə iti bucaqlı üçbucaqlardır. Verilən üçbucaqlarda kor bucağı işarə edin, əgər varsa. Nömrə 2. Neçə üçbucaqlar var? 1-ci, 2-ci, 3-cü. 1 3 1-ci və 3-cü üç bucaqlarda kör bucaq var. Həmin kör bucaqları da şəklin üzərində göstərdim ki, hansılardır kör bucaqlar. İndi keçək 3-cü çalışmamıza. Verilən AB düz xəttinə A bəndində paralel, B bəndində perpendikulyar düz xətt çəkin. Bunu çəkməyi artıq əvvəlki dərslərimizdə öyrənmişdik. Düz xəttdə paralelin və perpendikulyarın qurulması. Bunun üçün bizə lazım olacaq fərgar, üçbucaq xəttkeş, yəni günəyə. Nömrə 3. İndi A bəndində parallel quraq. AB düz xəttinə AB düz xəttli bu şəkildə. Təxmini bu şəkildə meylli bir düz xəttli çəkdik bu da AB düz xəttini. A B AB düz xəttini çəkirik. Tutaq ki, 2 sm məsafədən parallel qurmaq istəyirəm. Bu zaman bax bu günə üçbucaqlı xətt keçimizdən istifadə edirik. Xətt keçi bayaq istifadə etdiyimiz düz xətt keçi, yenə düz xəttin üzərində yerləşdiririk, tərəpətmədən. Düz onun üzərində dursun. Günəni bax xətt keçi boyu sürüşdürüb hərəkət elətdirə bilərsiniz. Gördünüz? Mən burdan 2 santimetr ölçüb güneyin üzərindəki o 2 santimetri qeyd elədim bu nöqtə. Biraz sürüşdürdüm. İstədiyiniz qədər sürüşdürə bilərsiniz. Burdan da yenə 2 santimetrlik nöqtəni qoydum. Bundan sonra xətkiş vasitəsi ilə həmin nöqtələri birləşdirsəm artıq AB düz xəttinə paralel CD düz xəttini qurmuş oldum. AB paraleldir CD. CD-ni də özüm adlandırdım. İndi keçək B variantında perpendikulyarı quraq. Deyəsən perpendikulyar deyir. Bu da eyni qaydada çəkilir. Sadəcə 2-dən düz xətt qurmağa ehtiyac qalmır. AB düz xəttini çəkək yenə. AB düz xəttdir. Yenə də, tutaq ki, indi 3 sm məsafədən perpendikulyar qurmaq istəyirəm. Xətt keçə düz xəttin üzərinə yerləşdirdik. Günə yenə də hərəkət edə bilər. Bunun üzərində sürüşdürə bilər. Gördüyünüz kimi məsafə dəyişmir. Burada yerləşirdim. 3 sm məsafəni qeyd elədim bu nöqtəni və günəni çəkmədən bu nöqtəni düz xəttə qədər uzatdım. Artıq perpendikulyarımız qurulmuş oldu. Adlandırsaq, məsələn, E F EF ƏF e, düz xəttdir, perpendikulyardır AB düz xəttinə. Həm perpendikulyarın, həm paralelinin necə çəkiləcəyini izah etdim. Onsuz da bunu əvvəlki dərslərimizdə də keçmişdik. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. Hansı əlamət Kvadrat, düzbucaqlı, romb və paralelqram üçün ortaqdı. Bunları seçməliyik. Bütün tərəfləri bərabərdir. Kvadratla, rombun bütün tərəfləri bərabərdir, amma düzbucaqlı ilə paralelqramın bütün tərəfləri bərabər deyil. Deməli A variantını götürə bilmərik. B variantına baxaq. Bütün bucaqları düzbucaqlıdır. Kvadratla düzbucaqlının bütün bucaqları düzbucaqlıdır, amma rombla paralelqramda bütün bucaqlar düzbucaqlı deyil. Deməli B variantını da götürə bilmərik. C bəndinə baxaq. Qarşı tərəfləri paraleldir. Bəli. Həm kvadratda, həm düzbucaqlıda, həm rombda, həm də paralelogramda bu şərt ödənilir. C bəndi qarşı tərəfləri paraleldir. İndi bunu şifahi dedik. Ed Gəlin hər bir fiqur üçün göstərək. Kvadratın bilirik ki, bütün tərəfləri bərabərdir. Kvadratın Dörd tərəfi bərabərdir. Həm də paraleldir. Qarşı tərəfləri bir-birinə paraleldir. Oxlar onların paralel olduğunu göstərir. Bu kvadrat. Bu hissəsinə biraz iki xətt düşdü. Onu silək. Sis xətt keçən çəkilizəli qələmlənsin. Bu kvadrat. İndi baxaq düzbucaqlıya. Düzbucaqlının da yenə qarşı tərəfləri bir-birinə paraleldir. Keçdik, hətta burada 90 dərəcə bucaqlar da göstərim, görün ki, hamısında elə deyil. 90 dərəcə ancaq bütün bucaqlar burada var. Digərlərində belə deyil. Romp. Romp uşaqların sözündən paxlavaya bənzər bir fiqurdur. Dərsdədim uşaqlar buna paxlavaya bənzər fiqur deyir qarşı tərəfləri paraleldir. Burda da var. Eyni ilə paralelogram üçündə bu keçərlidir. Aşağıda da paralelogramı çəkirəm. Romptan azca fərqli bir fiqurdur. Buna baxmayaraq yenə də qarşı tərəfləri paraleldir. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Dəftərinizdə yalnız iki tərəfi paralel olan dördbucaqlı çəkin. Hərflərlə işarələyin, paralel tərəfləri yazıb göstərin. Bu dördbucaqlı necə adlanır? Yalnız iki tərəfi paralel olan dördbucaqlımız elə biri trapesiyadır. Trapesiya çəkə bilərik trapeseyanın oturacaqları, yəni bu iki paralel bu iki tərəfi oturacaq adlanır və onlar bir-birinə paraleldir. Digər tərəfləri haqqında isə budu deyə bilmərik. A, B, C, D. Trapeseyanın bax bu iki tərəfi paraleldir, həmin tərəflər oturacaq adlanır. Yazaq. BC paraleldir, AD-yə trapesiya. A, B, C, D trapesiyadır. Bunu da artıq keçmişdik bu fiquru. Qoymama dedim. İndi isə keçək 6-cı çalışmamıza. İki tərəfinin uzunluğu 3 sm və 5 sm, bu tərəflər arasında qalan bucağı 50 dərəcə olan üçbucaq qurun. Lap gözəl quraq. Nömrə 6. Yenə tərəfinə və bucağına görə üçbucağın qurulması dərsinə keçmişik. Tərəfləri 3 sm, 5 sm, bucaq da 50 dərəcə. Aralarındakı bucaq 50 dərəcə. Buna görə qurmalıyıq. Öncə Bizə lazım olacaq al alətləri seçək. Bizə lazım olacaq xətkəş və transpointer. Xətkəşdən istifadə edib 5 santimetrlik parçanı çəkirəm. 5 santimetrlik parçanı çəkirəm. Çəkdim 5 santimetr. Burdan bura qədər AB parçası oldu 5 santimetr. Bundan sonra 50 dərəcəli bucağı qurmalıyam. Transpoteri A təpəsinə yerləşdirib, transpoterin o mərkəzini A təpəsinə yerləşdirib 50 dərəcəli bucağı qururam. 10, 20, 30, 40, 50. Deməli, burada yerləşəcək nöqtəni qoydum. Nöqtəni qoyduqdan sonra xətkişlə bu iki nöqtəni birləşdirirəm. A nöqtəsi ilə bu nöqtəni birləşdirirəm. Amma neçə santimetr çəkəcəyimə burdakı uzunluq qərar verir. 3 santimetr çəkməliyəm, istədim qədər uzada bilmərəm. Mənə 3 santimetr lazımdır. A nöqtəsindən başlayaraq 3 santimetr davam etdim və dayandım, sürüşdürməmə şərti ilə ki, 50 bucaq itməsin, 50 dərəcəli bucaq. 3 santimetr çəkdikdən sonra nöqtəni qoydum C nöqtəsi və birləşdirirəm. Birləşdirdim. Beləliklə, tərəfləri 3 sm, 5 sm aralarında, qalan bucaq da 50 dərəcə olan üçbucağı qurduq. İndi isə keçək 7-ci, çalışmaya. Tərəflərinin uzunluğu 4 sm, 5 sm və 7 sm olan üçbucaq qurun. Bu üçbucağın ən böyük bucağı təxminən neçə dərəcə olar? Təxminlərinizi yazın, sonra transpoterlə ölçün. Üç tərəfinə görə üçbucağın qurulması dərsinə yenə də keçmişik, gəlin təkrarlayək. Tərəfləri 4 sm 5 sm və 7 sm. Bizə lazım olacaq xətkəş, bir də pərgar. Xətkəş və pərgərdən istifadə eləyərək bu alət lazım olacaq. Üçbucaq quraq. Əvvəlcə pərgərə qələmimizi yerləşdiririk. İndi məndə bu şəkildə də ola bilərsiniz də daha fərqli bir pərgər olsun, yəni hazır olsun. Bərk etdim. Qoydum bura. İndi necə qururuq? Ən böyük, ən uzun tərəf 7 santimetrdir. Mən üçbucağın oturacağını 7 santimetr qəbul edirəm. Bel olanda daha rahat qurmaq olur. Böyük tərəf, yəni uzun tərəf oturacağı düşəndə daha rahat qurmaq olur. 7 santimetr xətt keçdir istifadə edib qurdum. A nöqtəsi ilə B nöqtəsi ilə işarə etdim. Bu hissə oldu 7 santimetr. İndi xətt keçə yerləşdirirəm. Pərgarın qollarını 5 santimetr qədər açıraq. Pərgarın qollarını açdıq, açıq 5 santimetr qədər, tam 5 santimetr qədər açdıq. Tərpətmədən, tərpətmədən A nöqtəsinə bərkidib bu şəkildə bir yarım qövs çəkdim. Lap gözəl. İndi 4 santimetr qədər açacam. Tərgarın qollarını 4 santimetr qədər açdım. Digər B nöqtəsinə yerləşdirdim, bərkitdim və bir dənə də yarım qövs çəkdim. Yarım qövslər gördüyünüz kimi bir nöqtədə kəsişdi. Bu nöqtə üçbucağın digər təpə nöqtəsi olur fətqiş vasitəsi ilə bu nöqtəni A və B nöqtəsi ilə birləşdirirəm. Üçbucaq qurulmuş olsun. Üçbucağı qurduq. İndi bizə deyicək ki Bu üçbucağın ən böyük bucağı neçə dərəcədir? Üçbucaqlarda belə bir xassə var. Keçmiş dərslərimizdə demişdim. Böyük tərəf qarşısında böyük bucaq dayanır, kiçik tərəfin qarşısında isə kiçik bucaq dayanır. Tərəflər bura 5 sm, bura 4 smdir. Üçbucaqda ən böyük tərəf 7 sm olduğuna görə, onun qarşısında dayanan C bucağı da ən böyük bucaq olmalıdır transporteri götürüb C bucağının ölçüsünü ölçürəm. Eee bunun üçün C bucağını bu şəkildə bir az çevirək, daha rahat ölçək də. Transporterin təpəsi ilə C bucağını üst-üstə qoydum. Bu şəkildə. Aha. İndi baxaq neçə dərəcə oldu. təxmini 105 104 dərəcə. Təxmini 10 20 30 40 50 60 70 80 90 100 hətta 103 dərəcədir. Hətta 103 dərəcə. 104 də deyə bilərik, 103 də deyə bilərik. Bucaq C təxminən bərabərdir 103 dərəcə. Təxmini 103 dərəcəyə bərabər oldu. İndi ölçmədən, qurumadan aslı olaraq cüzi xətalar verə bilər, cüzi fərqlənə bilər. İndi keçək 8-ci çalışmamıza, A bəndi. Düzbucaqlı formasında olan ərazilərin perimetrini və sahəsini tapın. Nömrə 8-in A bəndi. Düzbucaqlı formasındadır. A bəndində düzbucaqlının perimetrin tapmaq üçün eni və uzunluğunu bir-birinə eni 2-yə vurub, uzunluğu 2-yə vurub toplamaq lazımdır. 2 vuraq eni 1.5, 2 vuraq uzunluğu 0.8 bərabərdir. 2-ni 1.5-ə vuran da 3 tam. 2-ni 0.8-ə vurduqda 1.6 tamlar toplanır. 4 tam 0.6 santimetr kilometrdir desən, kilometr. Sahəni tapdıqda düzbucaqlının sahəsini tapanda enin uzunluğuna vurmaq lazımdır. Eni 0.8 kilometr, uzunluğu isə 1.5 kilometrdir. Bunları bir-birinə vuraq. Cavab da bizə verəcək. Deməli, 1.2 kilometrin kvadratı. Bu birincisi. İndi isə keçək ikincisini. Yenə düzbucaqlı formasındadır. Perimetri tapdıqda enni 2-yə vururuq, uzunluğunu 2-yə vururuq və toplayırıq. 2 x 0,5 + 2 x 2 = 2 x 0,5-i vurduqda 1, 2-ni 2-yə vurduqda 4, topladıqda da 5 kilometr. Sahəni tapdıqda enni uzunluğuna vururuq. Eni 0.5, uzunluğu 2. 0.5 * 2-yə vurduqda 1 kilometrin kvadratı. İndi üçüncüsinə baxaq. Üçüncüsü P = yenə 2 * a ^ 2 * b düsturunda. Enliyi 2-yə vururuq uzunluğudakiyə vururuq və toplayırıq. 2 dəfə 1.2 + 2dən 0.7-yə vurduqda 1.4. Toplayanda 3.4. <laughs> İndi sahəsini tapaq. A vurax B 1 vurax 0.7 ilə 0.7 verir ədədi. 1-ə vurduqda həmin ədədin özü alınır. Sonra keçək B variantına. Hansı 2 düzbucaqlının perimetrləri bərabərdir? Bunlardan hansının sahəsi daha böyükdür? A bəndində, A bəndində perimetr 4.6 alındı. Sahə 1.2 alındı. İkincisini də, ikincisi yox, B bəndi deyə bilərik bunu. B bəndi, C bəndi. C bəndə. Bu B, bu C bəndidir. Aha. B bəndində perimeter 5 alındı. C bəndindəsə perimeter 3.4 alındı. Göründüyü kimi, heç bir düzbucaqlının perimetri bərabər deyil. B bəndində heç birinin perimetri bərabər deyil. Fərqli-fərqli perimetrlər aldıq. Ona görə də sahələri müqayisə etməyə dəyməz. Lap müqayisə eləmək istəsək də deyə bilərik ki, birinci ee düzbucaqlının sahəsi böyükdür. və müqayisə eləsək, birinci nənki daha böyük alınır. İndi keçək 9-cu çalışmamıza. Nömrə 9-a. Kvadratın simmetriya oxlarını çəkin. Lap gözəl, gəlin çəkək. Bir dənə kvadrat çəkək, sonra simmetriya oxlarını çəkərik. bizim kvadratımız simmetriya oxlarını çəkək. Kvadratın 4 dənə simmetriya oxu var. 1 2 3 4 Kvadratın 4 dənə simmetriya oxu var. bu şəkildə çəkdik 4 dənəsinin olduğunu, 4 sm metr olduğunu tapdıq. İndi isə keçək 10-cu çalışmamıza, nömrə 10. Düzbucaqlı formalı parkın uzunluğu 900 metrdir, eni isə bunun uzunluğunun 0.3 hissəsinə bərabərdir. Uzunluğu 900 metrdir. Eni uzunluğunun 0,3 hissəsinə bərabərdir. Ə, ədədin onluq kəsrlə verilən hissəsini tapmaq üçün ədədi hissə göstərən onluq kəsrə vurmaq lazımdır. 900 x 0,3. 10-a vuran da 10, 3, 3-ü də 9-a vuran da 270 metr. Tapdıq bu şəkildə. Parkın sahəsini tapın. Parkın sahəsini tapmaq üçün enini uzunluğuna vurmalıyıq. 9u 27-yə vurduqda 9 dəfə 7 63, 6 yadda. 9 dəfə 2 18, 6-da yadda 24. Sonunda da 3 dənə sıfır. metr kvadratı. Biz əvvəlki dərsimizdə sahə vahidlərini, daha doğrusu düzbucaqlının və kvadratın sahəsini keçdikdə dedik ki, ə e, kvadrat metrlə hektar arasında, hektarla ar arasında bir əlaqə var idi. Bir hektarımız 10000 metr kvadratına bərabər idi. Bir hektar 10000 metr kvadratına bərabərdirsə, metr kvadratını hektara keçmək üçün 10000-ə 10 bölmək lazımdır. 10000-ə 10 bölsək, vergül 4 vahid çəkilir. Olur 20, qoy böləyini də yazaq da bölək 10000 10000-ə min. böldükdə vergül 4 vahid sola çəkilir. Olur 24,3 hektar. Metr kvadratından hektara keçmək üçün 10000-ə bölmək lazımdır. Bunu fikrinizdə də bölüb yaza bilərsiniz. Bu şəkildə də göstərib yaza da bilərsiniz. Beləliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu cür tam izahlı video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstəy olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidilə.